Sizlər üçün 2024-cü ilin 1.5 motor polnu full Hyundai Elantrasını çıxardırıq satışa. Avtomobilimizin ili 2024 texpasportdur, 1.5 motordur, polnu fulldur, 5 kraskadır, 28 min orijinal probekdir. Salafandır avtomobilimiz. Cəmi 28 min yol gedib, hazır kreditdir. Kreditlə nağd qiymətindən ucuz gəlir avtomobilimiz. Arxa fiolet podpres gördüyünüz kimi çox səliqəli vəziyyətdə. Avtomobildə udar vuruqdan qəti söz gedə bilməz. Salon səliqəli vəziyyətdə. Təkərlər qaydasında, disk təkər üstündə, açarsız daxil olma, hər bir şey işlək vəziyyətdə. Kondisioner, peç, lük, hər bir şey işlək vəziyyətdə. Avtomobilimiz hazır kreditdədir. Avtomobilimizin günü bu gün üçün xərci yalnız ön hissəsi gördüyünüz kimi buferində kosmetika ehtiyacı var. Cəmi 18.900 manat ilkin ödəniş avtomobil sahibinə çatan 400 manat zəhmət haqqı ilə avtomobilimizin 9 ay 1280 manatdan krediti qalıb. Avtomobil kreditlə nağd qiymətindən ucuz gəlir. Avtomobil salondadır, buyurub yaxınlaşa bilərsiniz.